Müasir dövrdə insanların sağlamlıqla bağlı bəzi problemləri olur ki, onları elə məhz bu dövrün təsirləri hesab etmək olar. Bunlardan biri də insanlar arasında bəzən heç bir səbəb olmadan müşahidə edilən yorğunluq hissidir. Sıradakı video materialımız zehni yorğunluq və onun səbəbləri araşdırılıb, izləyək. Çox vaxt heç bir fiziki işlə məşğul olmayan insanlarda yorğunluq hissi tez-tez baş verir. Bugün bunun səbəblərini araşdırırıq. Söhbət zehni yorğunluqdan gedir. Bəs görəsən, müasir dövrdə insanları yoran əsas səbəblər nələrdir? Ən çox yoran problemlər. Müasir dövrdə indi bu dəqiqə məni yoran hazırlıqlardır. İnternet, bir də sosial şəbəkələr olar. Zehni yorğunluq bir işə saatlarla özümüzü həsr etməkdən və yaxud o işin ağırlığından, eyni zamanda o işin uğrunda, yəni o iş üstündə peşəkar olmamağımızdan çox enerji sərf etməyimizdən irəli gəlir. Zehni yorğunluq hiss eləyirsinizmi? Bu daha çox nə vaxt baş verir? Ha, hiss eləyirəm, o da axşamlar dərs yazanda. Nəvələrimlə məşğulam, ona görə heç bir yorğunluq hiss eləmirəm. Ancaq axşamlar telefona çox baxırsan, o da yorğunluq baş verir. Bu hal daha çox yaşlı nəsildə özünü daha çox biruzə verir. Eyni zamanda iş prosesində istirahət götürməyənlər, öz fikrini çox ardıcıl şəkildə diqqətini həmin işə sərf edənlər və əylənməyə bacarmayanlar da. Sizcə müasir texnologiyaların, sosial şəbəkələrin bunda nə dərəcədə rolu var? Bunun çox dərəcədə rolu var. Elə bir dərs yazanda fikrimi yayındırırlar. Sosial şəbəkələrdə elə bir dərs yazanda yönəlləm ora. Rolu böyükdür, insanı əsas yoran onlardır. Çox, çox, çox hədsiz təsiri var. Həm inkişafa təsiri var, həm əks mənada. Məsələlərdən onları yayındırır. Bəli, səbəb ola bilər, çünki onlar fikrimizin, diqqətimizin toplanmasında çox yanlış vasitədirlər. Fikrimizi uzun müddət ona verdiyimiz üçün beynimizin digər məlumatları almaq, digər məlumatlar üzərində öz biliklərimizi tətbiq etmək bacarığı azalır. Ona görə də zehnimiz kör təbii şəkildə fəaliyyətdə olur sosial şəbəkələrdə və biz həmin şəbəkələrdən ayrılıb özümüzü öz normal işimizə verə bilmirik. Psixoloqun sözlərinə görə sosial şəbəkələrdə həddindən çox vaxt keçirmək həm fiziki, həm də zehni yorğunluğa gətirib çıxarır. Biz öz müsbət enerjimizi itirir, mənfi yüklənirik. Belə olan halda isə bu yorğunluq hissi daha da artır. Bəs görəsən, zehni yorğunluğu necə aradan qaldırmaq olar? Profilaktika üçün nə edə bilərik? İşə girişməzdən əvvəl çox yüksək əhval-ruhiyyədə olmaq lazımdır. Sevdiyimiz işi görmək və yaxud gördüyümüz işi sevməkdən başlayır. Eyni zamanda yaxşı komanda ilə işləmək də zehni yorğunluğun azalmasına gətirib çıxara bilər və istirahət saatımızı düzgün tətbiq etməliyik. Zehni yorğunluqdan qurtulmağın ən yaxşı yolu qayğılarla, problemlərlə həddən artıq yüklənən beynimizdən bu yükü azaltmaqdır. Bəzən problemlərin həlli yolu onlar barədə düşünməmək olur. Heç olmasa müvəqqəti. Fidan Muradlı, Seymur Əlizadə, Gəncə.